Birləşmiş Ştatlar Azərbaycanlıların ali təhsil üçün seçdiyi ilk təyinat yerlərindəndir. Ötən il 901 Azərbaycanlı tələbə Birləşmiş Ştatların ali təhsil müəssisələrində təhsil alıb. Bu ölkənin Azərbaycandakı müvəqqəti işlər vəkili Hüqo Gevara bildirib ki, ali təhsil planlaması mürəkkəb və həlledicidir. Qeyd edək ki, Birləşmiş Ştatların Azərbaycandakı səfirliyinin təşkilatçılığı ilə təhsil sərgisi başdı və sərgidə ölkənin 35-dən çox universiteti və təhsil proqramı təmsil olunub. Birləşmiş Ştatlar universitetlərinin məzunları təhsillə bağlı təcrübə və təəssüratlarından danışıblar. Ölkəmizdə 5000-dən artıq kollec və universitet var və ümid edirəm ki, bu təhsil sərgisi övladınıza uyğun proqramı, universiteti seçməyə imkan verəcək. Bu il Birləşmiş Ştatlarda 1 milyondan çox əcnəbi tələbə təhsil alıb. Azərbaycanlılar da təhsil üçün ilk təyinat yeri olaraq ölkəmizi seçir. 2023-cü ildə 900-dən çox Azərbaycanlı tələbə Birləşmiş Ştatlarda təhsil almağa başlayıb ki, bu da əvvəlki illə müqayisədə 25% çoxdur. Bir çox tələbənin bizim universitetləri seçməsi onu deməyə əsas verir ki, Birləşmiş Ştatlar təhsildə liderdir.